Axşamınız xeyir. Sentyabr ayının 24-ünə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə isə xarakterli olacağı, şimşək çaxacağı dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, mülayim şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 12-17, gündüz 24-29 dərəcə isti arasında dəyişəcək. Şərqi və qərbi Zəngəzurda hərarət gecə 6-11, gündüz 13-18 dərəcə olacaq. Göyçə mahalında gecə 4-9, gündüz 13-17 dərəcə isti olacağı bildirilir. İrəvanda termometrlər gecə 10-14, gündüz müsbət 22-26 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşqəsən Qədəbəydə temperatur gecə 6-11, gündüz 13-18 dərəcə isti arasında dəyişəcək. Qazax, Tovuz, Zaqzafada gündüz bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə isə xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə 16-20, gündüz müsbət 23-27 dərəcə olacaq. Mərkəzi ara rayonlarında havanın temperaturu gecə 16-20, gündüz müsbət 24-29 dərəcə arasında dəyişəcək. Şəki Zaqatala bölgəsində gecə 14-18, gündüz 20-24 dərəcə isti olacaq. Dağlıq Şirvanda termometrlər gecə 13-17, gündüz 24-28 dərəcə istini göstərəcək. Qubaq-Açmaz bölgəsində gecə 14-19, gündüz müsbət 22-26 dərəcə olacaq. Lənkəran-Astara bölgəsində hərarət gecə 14-17, gündüz 20-25 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-20, gündüz müsbət 22-27 dərəcəni göstərəcək. Gəncə şəhərində arabir yağış yağacağı bildirilir. Gecə 19, gündüz 26 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Sağ olun, salamat qalın.